Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı bloger Qaraçuxur Bələdiyyəsi seçkilərində namizəd təsdiq olunmuş namizəd Mehman Hüseynovdur. Xoş gəlmişsiniz. Xoş gördük. Mehman yoxsa Mehman müəllim? Necə müraciət edəyik? Gəlin belə eləyək də, bu seçkilərdə uğur qazansam, bələdiyyədə olsam, ondan sonra sizin üçün də artıq Mehman müəllim olacaq. İnşallah. Mehman bəy, seçki kampaniyası necə gedir? Seçki kampaniyası, mən düşünürəm ki, bizim seçki kampaniyamız, bizim komandanın təşkil edildiği seçki kampaniyası nəinki Qaraçuxur və Yeni Günəşli ərazində, ölkə üzrə, yəni hamı o seçkidən danışır, hamı o kampaniyadan danışır. Çox möhtəşəm, maraqlı, kreativ, pozitiv, cəlb edici insanlarda hiss eləmişdik ki, görürsünüz, yəni hələ də lak, yəni bu lak deyil, bu Kraskan, yəni seçki kampaniyasında istifadə etdiyimiz Kraskan belə deyək də nəticələridir. Yəni başqaları birdən fikirləşər lak satır, amma yəni, lak deyil də bu. Yəni insanlarda biraz inam, biraz maraq ölmüşdü seçkilərə. Lakin biz, bizim ərazimizdə tam əminliklə deyə bilərəm ki, həmin o seçki marağını, seçki qavağı, o abhavanı qaytara bildik. İnamı söz vermirəm ki, o seçkilərə inamı qaytara bilək. Amma yəni, hamı artıq xəbərdardır ki, hamının xəbəri var ki, Qaraçuxurda və Yeni Günəşdə 23 dekabr seçkilər olacaq və hamı da bilir ki, həmin seçkilərdə kimə səs vermək lazımdır. Mehman bəy, daim pozitiv, özünüzün də qeyd etdiyiniz kimi pozitiv video çarxlarla tamaşaçıları sevindirirsiniz. Amma bu günlərdə 275 sayılı məktəbdə çox əsəbi görünürdü, çox negativ bir hadisə baş vermişdi. Bəl. Nə idi, problem nədə idi? Problem əslində problem olmamalı idi. Necə olmalı idi və necə baş verib hadisə? Hadisə belə olmalı idi ki, əgər biz ideal onu götürsək, məktəb direktoru adlandıraq şəxs yaxınlaşıb, özünü təqdim eləməli idi ki, mən filankəs və filankəs, məktəbin direktoruyam, gənclər xoş gördük sizi, necəsiz, nə gözəl, olarmı sizin vəsiqənizə baxın bir siz kimsiz, nəçisiz, mən də görsələrim ki, namizədəm, biz də qanuna uyğun burada deməli tanıtım reklamını vururuq və salam bir ayrılacaqdıq. Bu amma nə eləyir? Bu görünən odur ki, bu dəfələrlə belə eləyib də. Yəni, bu birinci performansı deyil. Bu lotu-lotu gəlir. Lotu-lotu gəlir. Bu kimdir, sən kimsən, nədir yazıbsan burada, qan utduracam. Bunu cırın, oradan polis sağırın. Bunu belə eləyin. Yəni, mənlə o tonla heç kim danışa bilməz. Birincisi, o orada, belə deyək də, siz də yaxşı biləsiniz ki, kamera arxası deyilən bir səhnə var. İzləyicilər kamera qarşısında nələr baş verir, odur. Amma kamera arxasında nələr baş verir, onu mən sizə deyim. Mən hər plakatı seçki məntəqəsinin qarşısında yapışdırarkən, bu normaldır və bunu sübut eləməyə də ehtiyac yoxdur. Bunun kadrlarda da, mən Facebookda da yazmışam. Ətrafda olan insanlar maraqla bu prosesi izləyir, mənlə söhbət eləyir. Və həmin ərəfədə o kameranın arxasında mən o yapışdıranda məktəblilər var idi, məktəblilərin valideynləri var idi. Yığışırdıq, mən yapışdıra-yapışdıra söhbət edirdim bunlarla. Onlar həm də mənim seçicilərimdir. Mənim seçicilərim yanında hansısa məktəb direktoru gəlib o lotu-lotu danışanmaz. Orada bildirəndə ki, polis sağırın, belə eləyin, mən artıq niyə əsəbləşdim? Gördüm ki, o kamera arxasında olan o valideynlər, mənim seçicilərim polis sözünü eşidən kimi, amma bu dağılışdır. Bu dağılışdırsa, deməli, mənim seçicilərim artıq qorxudur və seçicilər fikirləşir ki, bu məktəb direktoru Mehmanı belə eləyirsə, biz qardaş, birincisi Mehmana səs versək, bizim uşağımızın başlığına oynatacaq, ikincisi məktəb direktorunu özü belə aparırsa, bunun polisi bizlə nətər davranacaq. Ona görə bu artıq mənim seçicilərim qorxudur. Və mən o seçicilərin inamını təzədən qaytarmaq üçün mən ondan axıra kimi getməli idim. O psixoloji bir yanaşma var. İnsan kütləsi nətər fikirləşir? Mehman direktorun qarşısında belə deyək də, geri adım atdısa, el dilində desək, zadniyə atdısa, Mehman bizi nətər hüquqlarımızı müdafiə eləyəcək? Nətər sabah polisin qarşısına çıxıb, bizim ya da icra başçısının qabağına çıxıb, bizim tələbimizi deyə biləcək. Ona görə də o məsələ artıq prinsipal məsələ idi. Mən o inamı bərpa eləməli idim. Ondan sonra nə baş verir? Mən
deməli vəsiyyəmi göstərirəm ki, mən yəni rəsmi qeydə alınmış namizədəm. Bəs indi tutam ki, bax sən məndən istədin, mən göstərdim. İndi qardaş sən göstər görək ki, sən kimsən? Buna artıq növbəti mərhələ nə olmalı idi? Növbəti mərhələ o qarşıdurmanın yəni yaxşı bitməsi üçün növbəti addımda həmin məktəb direktoru onda olan vəsiqə və ya təhsil nazirliyindən ona o məktəb direktorudursa mütləq şəkildə hansısa rəsmi sənəd olmalı. Onu göstərməli idi ki, qardaş, mən də məktəb direktoram. Üzr istəyirik, anlaşılmamazlıq olub. O amma nə deyir? Videoda da o göstərir, amma mən göstərmirəm. Bu artıq o elə bir şərait yar əsas verir ki, bu bu dərinə getsin. Yəni bu problem dərinə getsin. Mən deyirəm sən artıq uca lotu kimi danışsan da. Orda sonra bir epizod var, hamı fikirləşir ki, məktəbin içində mən girirəm. Məktəbin içində mən girmirəm. O direktor özü mənim məktəbimə salır. Qapını bağlayır ki, jurnalistlər çöldə olsun. Mən də niyə tələb edirəm ki, jurnalistlər daxil olsun məktəbə? Çünki o qapının arxasında ola bilsin ki, mən onu əl qaldırım, ya o mən əl qaldıra, başqa nəsə hadisələr baş verir, amma mən istəyirəm ki, bu hamısı kameranın qabağında olsun. Onun üçün mən qapını açıram, jurnalistləri dəvət edirəm. Bu artıq jurnalistlərə mane olur və onda mən artıq belə deyək də, bu mənim seçicilərimi qorxudub, bu mənim yanımda ətrafımda olan komandamın belə deyək də, komandama təzyiq göstərir. Bu artıq mən komandamın da müdafiəsinə qalxmalıyam. Mənim yanımda olan jurnalistləri belə deyək də, onların peşə fəaliyyətinə mane olur. Mən artıq jurnalistlərin də sözünü deməliyəm və o bütün o qəzəb yığılır. Artıq mən başa düşürəm ki, o direktorla normal dilindən danışmaq olmaz. Bu özünü belə deyək də, fiziki onun yaddaşı 100% onun ağlına nə gəlib? 2015-də Əfruzə adlı bir obraz var idi. O düşünüb ki, bu da belə qoçuluq eləyə bilər və buna heç kim cavab verməyəcək. Amma səhv adama ilişib və səhv yerdə ilişib. Mən də onu, yəni o dildə başa düşürsə, elə o dildə başa salmağa başladım ki, yəni sən, və o qaçır. O oca başa düşəyini dərk eləyəndə ki, səhv adama ilişib, qanun pozuntusunu eləyib, o qaçır. Mən də artıq orada ətrafdakılarda başlayıram ki, bəlkə bu təxribatçıdır, kimsə təsdiq eləsin ki, bu direktordur. Sabah başqa bir belə deyək, problemlər çıxanda deyəcəklər ki, bu Amerikan agenti imiş qəsdən ölkəni gözdən salmaq üçün belə-belə. Yəni, ona görə də biz bu məsələ axıra kimi getmişdik. Orada sonra uşaqlardan, deməli, şagirdlərlə danışığım var. Mən bildirəm ki, bu belə eləyirsə mənə qarşı, bu uşaqlara qarşı burada nələ baş verir, mən onu təsəvvür eləməyə belə qorxuram. İkinci məsələ orada kamera görüntülərimiz var, sadəcə etik olaraq deyil deyə onu yaymamışıq. 3-4 dənə o məktəbli deyirlər ki, amma biz sənin Instagramdan tanıyırıq, onlar kameranı söndürəsən, biz bir şey deyək. Dedim, əlbəttə ki, biz də kameranı söndürməmişdik, yəni mən bütün proseduranı çəkirəm. Məktəblər deyir ki, amma biz bunun əlinə osta yığılmışıq. Elə yaxşı səhər göndər, yəni bu hadisə başa heç olmasa bunu belə bir yavr eləyək də. Ondan sonra video paylaşılır, videonun altında olan şərhləri biz oxuyuruq. Bir ancaq 600-700 şərh gəlib, hələ mənim ancaq səhifəmdə. Orada artıq görürəm ki, valideynlər yazır. Mənə WhatsApp-da göndərirlər ki, mehman, biz bugün başa düşdük ki, Allah həqiqətən də var. Yəni bu qədər bunun əlinə bezmişik, bunun qabağına biz o qədər tələblər, etiraz eləmişik, bu elə deyirdi ki, gedin kimə deyirsiz, deyin, mən beləyəm. Onda artıq başa düşdüm ki, hə, deməli, bu elə bunun, yəni, bunun elə sifəti odur da, yəni o necə birbaşa belə-belə gəlmişdi, elə bu həqiqətən də belə davranır məktəbdə. Biz başladıq araşdırmağa ki, valideynlər buna şikayəti var, deməli, məktəbdə qeyri-qanuni hərəkətlər eləyir və s. onları hələ qoyurum bir kənara. Ondan sonra artıq MSK-nın dairə seçici, komissiyasında bu müzakirələr oldu və hamımız da qənaətə gəldik ki, bəli, səhv məktəb direktorundaydı, onun heç bir səlahiyyəti, heç bir hüququ yoxdur ki, qeydə almış namizədə qarşı belə bir hərəkət eləsin. Bəli, mən də etiraf edirəm ki, bir az səsimi orada çox qaldırdım və yaxşı da elədim, çünki onlar o dildə başa düşürlərdi, yəni başqa dildə onun başa düşmək olmaz. Bu ilk hadisə idi seçki kampaniyası çərçivəsində, yoxsa... Çox gözəl sualdır. Bizim digər videolarımız, bugün o videolar paylaşılacaq. Bizim ərazidə 38 məntəqə var, seçki məntəqəsi var. Ondan bir 13-ü, 14-ü məktəbdir, 12-si uşaq bağçasıdır və qalanında poliklinika, belə deyək də, xəstəxana məntəqələridir. Biz bütün məktəblərdə yapışdırmışıq, heç bir direktorun belə deyək də, müdaxiləsi ilə, maneçiliklə rast gəlməmişik. Elə məntəqələrdə olub ki, polis
maneə olub, amma qanuni şəkildə, yəni belə deyim, müdaxilə eləyib. Bildirib ki, salam əleyküm, mehman, biz sizi tanıyırıq, plakatı yapışdırırsınız. Olarmı biz bir dəfə məruzə eləyək rəisə, ondan sonra sizə yəni plakatları yapışdırır. Mən deyim, əlbəttə ki, buyurun, bu sizin vəzifə borcunuzda zəng edin. Zəng eləyiblər, bildiriblər ki, mehman, bundan sonra gələn pis, bundan da pis olacaq, rüşvət bunların qanındadır, belə plakatlar yapışdırılır. Olarmı, oradan da rəis bildirir ki, bəli, bu rəsmi namizəddir, bunları, bu deməli, plakatları MSK təsdiq eləyib, icazə verib, ondan sonra yapışdırılır. Bəli, bizim xəbərimiz, məlumatımız var, ona icazə var. Yaxınlaşdı, deyilir, üzr istəyirik, buyuruz, işinizi davam edin. Yəni, bu çox sivil, gördünüz, onu əslində səhnədə eləyib, onu da paylaşa bilərdim ki, polis müdaxilə edir. Amma onu bu gün mən pozitiv ruhda paylaşdım. Yəni, bəli, belə olmalıdır. Bütün dövlət qurumları, hüquq mühafizə orqanları seçkilərə maneə olmamalıdır. Qanuni şəkildə nədirsə, sivil qaydada bunları həll eləmək olar və bu gün də onun nümunə oldu. Yəni, ən azı məktəb direktoru, həmişə mən polisləri tənqid eləmişəm. Amma görün vəziyyət nətərdir ki, məktəb direktoru, yəni, polislərdən də belə 5 betər olub da, yəni qarşımıza çıxıb. Ona görə də belə problemlər olmuyor. Bu daim kreativ yazılarınız olub, videolarınız olub, amma birinci dəfə idi ki, seçki kampaniyasında belə bir kreativ plakatlar görürük. Orada yazdığınız sizə qan utduracam. Kimə qan utduracaqsınız? Görürsünüz, sualı siz də o səhv eləmişsiniz. Sizə qan utduracam. Bu plakat Plakatda bu mənim, gördüyünüz kimi, mənim şuarım deyil. Bu plakatdakı olan yazı, bu mənim ruh başqamdır, köynəyim. Mən kasıb oğlanım. Mənə bu köynəyi hədiyə ediblər, mən onunla şəkil çəkdirmişəm. Onu sosial şəbəkələrdə də məşhur bir şəkildir. Yazıdır, bunu montajla, belə deyək də, bura yapışdırılmıyor. Bu köynəkli yazıdır, bu mənim şuarım deyil. Mən kasıb oğlanım, indi gedib... Artıq pul verib fotoqraf tapanmadım. Mənim bir dənə şəkilim var idi. Mən də götürdüm, bunu istifadə elədim. Bunu istifadə elədim karikatura fasonunda. Bu söz də mənə aid deyil. Bu sözü Hafiz Hacıyev prezident seçkilərində canlı efirdə istifadə eləyib. Sizə qan utduracam, ay məmurlar, Cəmil Həsənli, sizə qan utduracam, ətrafında olan müxalifətçilərə qan utduracam. Əgər o şuarı açıq aydın canlı efirdə deyilsə, prezidenti olan namizəd, və ona heç bir problem yaradılmasa, onu seçkidən kənar belə deyək də, seçkidən qovmurlarsa və bu belə deyək də, normal sayılırsa, deməli burada ilişəcək bir şey də yoxdur. Başa düşdünüz? Bu şuar deyil. Bu mənim şuarım, bu mənim ruh başqamdır. Köynəyimdir. Bunu karikatura fasonunda elədim, yapışdırdım. Mənim şuarım heç burada yoxdur. Qaraçıxur bələdiyyəsi 23 dekabr, Mehman Hüseynim. Sətri altı sadəcə. Burada sosial şəbəkələrdə canlı vətəndaşlar bilir ki, mən nə ilə məşğulam. Bütün günü o korrupsiya əli batmış, öz başlanıqla məşğul olan məmurları ifşa edirəm. Burada artıq o söz arası, yəni bir şuur altı düşüncədir ki, sizə qan utduracam, yəni mehman bələdiyyədə olacaq və ətrafda olan məmurlarla ciddi məşğul olacaq. Yəni onu götürə bilərlər, misal üçün. Amma heç burada da yazılmıyor ki, məmurlar sizə qan. Sadəcə bu köynəkdir. Bu mənim şəkilimdir və salam. Ümumiyyətlə, seçki şuarınız nədir? Seçki şuarım, biz istifadə eləmişik seçki şuarlarda nə? El arasında, xalq içində çox istifadə olunan nədir? Niyə insanlar seçkilərə inanmır? Misal üçün, el arasında deyir ki, bundan sonra gələn, məhlənizdə söhbət gələndə, 100% sizə deyirlər ki, qardaş, bundan sonra gələn, bundan da pis olacaq da. Yəni, bu sual altında, burada görsün vizual, yəni bu, Bunu görəndə insan deyəcək, bundan sonra gələn pis olacaq, bu kimdir, Mehman Hüseynov? Bəlkə Mehman Hüseynovu seçdirək, bəlkə bu pis olmadı. Ocə yenə də şuur altı düşüncə olur ki, yəni bundan sonra gələn pis olanmazdı. Yəni bundan sonra gələn mənəmsə, mən pis olanmaram. Hamı deyir ki, rüşvət bunların qanındadır. Yəni məhlə arası söhbətdədir, Mehman, rüşvət bunların qanındadır, bunlar düzələn deyir. Rüşvət bunların qanındadırsa, deməli, kimsə seçilməlidir xalq tərəfindən və bunların o qanını təbizləməlidir, yumalıdır ki, bu rüşvətə meyilli olmasın. Mən bələdiyyədə olandan sonra, 15 nəfər isə bələdiyyədə, əvvəl o büdcədən ayrılış pulu dağıdıb yeyirdilərsə, indi mənim yanında onu dağıdıb yeyəməyəcəklər də. Çünki ya mən də rüşvətə meyilli olmalıyam, ya mənə də orada payım düşməlidir ki, mən susum. Ya da ki, mən deməliyəm ki, qardaş, bu belə olmayacaq artıq. Digər nəfəs sizə, deməli, bunlar düzələn deyil şuarı var.
Yəni hamı deyir ki, bunlar düzəlməyəcək də. Amma mən deyirəm ki, yox, məni seçin, mən düzəltdirəcəm. Yəni siz həmişə deyirsiniz ki, bunlar düzəlməyəcək. Mən deyirəm ki, mən düzəldəcəm də. Heç kim düzəltmirsə, mən düzəldə bilər. Yəni o yanaşma ilə yanaşdıq bu seçkilərə və çox möhtəşəm bir reaksiya oldu, çox möhtəşəm bir nəticə oldu. Yəni biz insanları cəlb eləyə bildik şüarlarımızla, rəng. Burada əlbəttə ki, rənglər də elə seçilib ki, yəni psixoloji cəlb eləsin. Rəng ola bilsin ki, Real partiyası ağ-qırmızını istifadə edir. Yəni, onu illərdə ağ-qırmızını cəmaat görüb də. Müsavat partiyası göy-ağ. Məsələn, indi bizdə, burada da komandamızda dizaynerlər var, marketinqlə məşğul olanlar var, reklama necə insanları cəlb eləmək, bunlar hamısı bizim illərdə topladığımız bir kütlədir. Onlar da indi seçki kampaniyada bu bacarıqlarını düzgün istifadə etməyi, yəni onlar köməyini eləyirlər, biz də ondan istifadə edirik. Rəhman bəy, səhv etmirəmsə, parlament seçkilərinə qatılmaq barədə niyyətiniz var. Bəli. Sizin üçün bu çətin olmayacaqmı? Bələdiyyə seçkilərindən sonra anında... Biz gözləyək ki, mən bütün müsahibələri deyirəm ki, biz gözləyək bələdiyyələrin nəticələrini. Bələdiyyədə ola bilsin ki, heç məhə bura, yəni ola bilsin ki, yoxdur. Yəni Azərbaycanda onsuz da seçki saxtakarlığı baş verir. İndi bunlar elə, yəni biz maksimum eləmişik ki, insanlar seçkiyə getsin. Maksimum əlimizdə eləmişik ki, o marağı oyadaq, ictimai diqqəti çəkək. Qaldı ki, nəticələr. Yəni biz maksimum bütün məntəqələrə müşahidəçilər də qoymuşuq, jurnalistləri də cəlb eləmişik ki, o saxtakarlığın riskini azaldaq. Bundan sonra artıq onlar saxtalaşdırmaq istəsələr, çox çətin o proses olacaqdır. Yəni bunlar üçün biz işi bir əslə çətinləşdirdik. Və burada bir məsələ odur ki, parlament bir nəfər seçilirsə, bələdiyyə 17 nəfər seçilir və bu 17 nəfər arasında mehman seyirinin adı çıxmırsa, bu demək ki, yəni seçkilər nə dərəcədə bir abısıq vəziyyətdə keçirilib və buna Yeni Azərbaycan Partiyasının üzvünə gəlib desən ki, mehman orada seçilməyib, o partiya üzvü də deyəcək ki, o aydın məsələdə nəfər olub seçilməyib. Yəni bu, burada yəni məsələ odur ki, mən seçkilərə qatılanda bunu eləməmişəm ki, ətrafıma adamlar toplayım, ya da ki, ictimai diqqəti çəkim. Zatən ətrafında adamlar mənim var idi, sosial şəbəkələrdə izləyirlər, hamı tanıyır, mən burada artıq nə lazımdır. Mən bu işə girişəndə mənim bir məqsədim var idi və mənim dostlarımın, Səlahəddin nümayəndələrimin bir məqsədim var ki, biz burdan qalib ayrılacaq. Ona görə də biz bələdiyyəyə köklənmişik, bələdiyyədə biz qələbə qazansaq, ondan sonra artıq məsələ nə gedir? Bələdiyyə seçildinsə, bələdiyyə sədri kim olacaq? O bələdiyyə sədri kim olandan sonra artıq biz biləcəyik ki, məsələ nə yerdədir? Bu seçkilərdə saxtalaşdırma olubsa, deməli, biz işimizi daha da 10 qat artıracaq, daha da məsuliyyətli olacaq, parlament seçkilərinə hazırlaşacaq. Ya da ki, görək ki, bunun nəticəsi nə olur? Bunun nəticədə uğur qazansaq, biz parlament seçkilərinə də mütləq şəkildə gedirik. Sadəcə, indi buranı gözləyək ki, görək burada nə baş verir ki, sonrakı adım. Yalanla mən indi bələdiyyə seçkiləri olmamış yalanla demək yox, belə eləyəcəyik. Və birdən başqa cür oldu, onda nə olacaq? Ona görə də bu sualın hələ ki, cavabını bələdiyyə seçkilərindən sonraya saxlayaq. Məmman bəy, həbsinizdən öncə nazirləri, məmurları ifşa edici video çarxlarınız daha çox idi. Bəli, nəinki həbsdən sonra. Bəli. Belə deyək ki, seçildiniz inşallah, hətta sədr oldunuz. Bəli. Bundan sonra həmin ifşa edici video çarxlar olacaq, yoxsa tam olaraq... Qoy, sizə bir dənə də sir saxlayın, bir sir də açım. Biz artıq 10 dənə hal-hazırda yüksək vəzifədə olan məmurun villalarını, saraylarını çəkmişik, hazır montaj eləyib saxlamışıq. Biz indi seçki qabağı artıq onu görəcəksiniz. Seçki qabağı, seçkiyə bir gün qalmış bir məmuru ifşa eləyəcəyik. Parlament seçkilərinə hazırlıq, bu həm də bizim təbliğatımızdır. Yəni, biz seçkilərlə tək məşğul deyilik. Biz paralel olaraq bununla məşğuluq. Onlar var, biz sadəcə məqamı gözləyirik. Onu indi ağzımıza gələn bu gündə çünki seçkilərlə görüş var, onun hesabatını yayırıq, foto, video, reportajlarını yayırıq və arada bunu da paylaşsaq, bu biraz effektiv olmayacaq və qeyri-ciddi göstərəcək. İndi biz seçkiləri köklənmişik. Sadəcə ki, seçki qabağı onları buraxacaqdır. Yəni ki, bilsinlər ki, mehman seçkidə vəzifəyə gəlsə, bu işi buraxan deyildir. Yəni, bu da olacaq. Ona görə də yəni, o nətər lazımdır. Son sualım, məmurlar içində ən uğurlu yumor hədəfiniz Hacıbala Abutalıbov olub. Aha.
Son günlər Hacı Bala Əbutalıbovun dindarlarla məşhur bir çıxışı var. İstərdim onun o şeytanın mələk eləmək çıxışına bir münasibətinizi bildirək. Şeytanın mələk eləmək, yəni dərhal o video çıxandan sonra biz istəsək sizə burada indi Səlahəddin müəllimdən də burdadır və onda mən düşünürəm o kadrları var. Problem ondadır ki, yəni və maraq ondadır ki, Hacı Bala Əbutalıbov həm də mənim seçicimdir. O Qaraçuxurda yaşayır. Dərə qəsəbə, yəni Dərə adlandırılan bir yer var. Biz dünən mən Ülvi Həsənli, Əziz Kərimov jurnalistlərlə mən dedim gedək bir seçicimlə görüşüm. Hacı Bala Əbutalıbovla bir görüşüm. Getmiş evin qabağına, indi bizə də qismət olsun o ev villadan. Çox gözəl villası var. O bahalı bir dənə Lexus maşında sürücü bizi qarşıladı. Salam eləyək, mehman, biz sizi tanıyırıq. Və nə yaxşı bura gəlmişsiniz, deyirəm, mənim haqqımdır ki, mən indi sabah birinə seçilsəm, bu Hacı Bala müəllim bəlkə nəsinin narazılığı, etirazı var, bəlkə dərdi var mənə danışmağa. Mən də seçicimlə görüşüb bir onun dərdini, həm də xeyir duasını alım. Hə, belə dedi ki, bir dəyə indi məruzə edeyim. Məruzə elədi, danışdı. Hə, dedi, Hacı Bala müəllim indi çıxır, biz yasa gedirik. Sizlə də bir dəyə söhbət eləyə bilər. Mən deyim, əlbəttə, biz onu da gözləyirik burada maşında. 5 dəyə keçdi, bir də görürük ki, o həmin Lexus maşınlı AS nəsə hotlanır. Hə, və biz də telefon, yəni pencəri biraz açıq olur, eşidirik ki, hə, başda arxa yola gəlirəm. Və o qaçır. Onun hamısını çəkmişik, qaçır. Haradasa indi o villanın 100% hər bir məmurda qabaq çıxış var və cırmaq üçün arxa çıxış da var. Yəni, və o da arxa çıxışa yəqin getdi. Biz də o məsələn qaldırdıq. Amma yenə də bu hədəfimiz də var ki, mən öz seçimlə gedib mütləq görüşəcəm. Yəni, ona görə də bizim Hacı Bala müəllimin o şüarı da gözəldir. Şeytanı mələyə çevirmək. Biz də o bələdiyyə, vəzifəyə gəlirik ki, o ətrafda olan şeytan məmurları mələyə çevirək. Ümumən, çox sağ ol. Siz sağ olasınız. Seçkində uğurlar arzulayıram. Sağ olun, İnşallah istədiyin nailiyyəti əldə edəsən. İstədiyim nailiyyəti əldə edəsən deyəndə ki, biz artıq qalibiyik. Mən bugün yazmışam ki, biz artıq maksimum eləmək. Yəni, seçki, mərkəzi seçki komissiyası tarix boyu belə seçki, maraqlı seçki, kreativ, pozitiv seçki görmüyüb. Yəni, biz maksimum eləmişik ki, artıq burada belə deyək də, seçkiyə marağı, seçkiyə o seçki fəallığını qarpa eləmişik və biz artıq bu bizim uğurumuzdur. Biz insanlara öz səsimizi çatdırmışıq, öz platformamızı çatdırmışıq. İndi qalır yenə də son söz, yenə də qalır xalqın seçimi. Yəni, amma yenə də mən deyirəm ki, biz artıq uğur qazanmışıq ki, bu seçicilərlə birbaşa ünsiyyətə girib, onlarla danışırıq, belə deyək də, diskusiya aparırıq. Bu hamısı bizim uğurumuzdur. Təşəkkür edirəm. Çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı bloger Qaraçuxur Bələdiyyəsi üzvlüyünə qeydə alınmış namizəd Mehman Hüseynov idi. Sağ olun, salamat qalın.